övladımda bir yaşından sonra bir gözünün çəp olduğunu aşkar etmişdim və bu mənim üçün böyük bir fəlakət idi. Bu haqda tək uşaqların yox, ümumiyyətlə, böyüklərdə də mövcud olan çəp gözlük haqda artıq studiyamızda olan qonağımızla danışacağıq. Cərrah, oftalmoloq, uzman doktor Cahit Şahbazov. Bir yaşın altında əgər çəplik aşkarlanıbsa, bu istisnasız anadan gəlmə çəpliyi adlandırılır. Burada ya iflic komponenti var, uşaqlarda iç ya da çöl əzələdə bir iflic var, ona görə göz ya iç ya da çölə doğru, xaricə doğru çəpləşir. Və yaxud da bu uşaqda aşırı əzələ gərginliyi var. Bu əksər hallarda gözün iç əzələsindəki aşırı gərginlik. Əgər bir uşaq bir yaşın altında gözü içə çəpdirsə, böyük ehtimalla iç düz əzələnin aşırı qısa və gərgin olmasıdır. Bu uşaq istisnasız əməliyyat olunmalıdır və əməliyyat üçün əgər kəsin diaqnoz anadan gəlmə çəpli diaqnoza qoyulubsa, bu əməliyyat bir yaş civarında olunmalıdır.